Yəni biz İsveçlə İran arasında qalmışıq, belə deyək də bu. Amma daim bu şərqlə qərbin arasında, daim bu Asiyanın, Avropanın arasında 100 il, 200 il daha o dövr deyil, bir kliklik məsafədədir. Bizim babalarımızın onun babalarına elədiyi ayıbdan utanmaq əvəzində, necə ki kolonializm ayıb idi, onların nəvələri həmin kolonial generalların heykəllərini uçurdular. Biz də hansısa heykəlləri içərimizdə tutmalıyıq. Onu tutmadığımıza görə həmin adamlar gəlirlər məmur olurlar, həmin adamlar gəlirlər qanunvericilik orqanında otururlar, parlament otururlar və həmin şeyləri səsləndirirlər. Əksər ölkələrdə həssas qruplar üçün qanunvericilikdə müəyyən güzəştlər nəzərdə tutulur. Ümumiyyətlə bu qruplar ayrılır və qanunvericilikdə onlara anlayış verilir və bu onların hüquqi yardıma çatımlılığında, digər sosial təminat məsələlərinin asanlaşdırılmasına xidmət edir. Biz bu gün həssas qruplar haqqında danışacağıq. Qonağımız hüquqşünas Ruslan Əliyev. Ruslan, xoş gəlmisiniz. Xoş gördük, çox sağ olun dəvətə görə. Ruslan, ümumiyyətlə həssas qrup deyəndə kimlər nəzərdə tutulur? Bizdə ayrıca bu qrupla bağlı ad və yaxud da definition dediyimiz, yəni tərif yoxdur, hansı ayrıca bir qanunvericilikdə, amma nəzərə alsaq ki, onlar çox həddən artıq böyük qruplardır. Məsələn, hüquq ədəbiyyatında 12 əsas qrupu ayırırlar. Yəni hərəsi ilə bağlı ayrı-ayrı qanunvericilik və onların hərəsində olan hüquqların nəzərdə tutulması ilə göstərir ki, onlar əsas qruplardır. Yəni bura birinci növbədə maddi baxımdan az təminatlı ailələr daxildir. Uşaqlar, yaşlılar, ağır xəstəlik olanlar, hətta ölümcül xəstəlik, ölümcüllük riski yüksək olanlar ayrıca bir qrupdurlar. Bu Beynəlxalq Səhiyyə Təşkilatının, Ümumdünya Səhiyyə Təşkilatının ilk 10-luq xəstəliyi ki var, ən çox öldürücü, ölümcül, onları daşıyıcıları məsələn ayrıca bir qrupdadırlar. Və bu minvalla davam edir. Etnik və digər əsaslarla həssas qrup olanlar var. Əsas, amma bunların hamısını birləşdirən hüquq ədəbiyyatında verilən anlayış ilk növbədə odur ki, biz o qruplara həssas qruplar deyirik ki, onların ilk növbədə olduqları vəziyyət onlara qarşı hər hansı bir məhz o vəziyyətdə olduqlarına görə, o qrupda olduqlarına görə hər hansı bir ziyan, zərər, stigma, yəni damğalanma, yəni psixoloji, emosional, fiziki, maddi hər hansı bir zərər vurulmasının özünü açıq eləyir, rahat eləyir, birbaşa eləyir və onların ona qarşı müqavimət göstərmək, onun öhdəsindən gəlməklə bağlı özlərinin imkanları kifayət qədər deyil. Yəni olduqları vəziyyətə görə hüquq pozuntusu olsun, ayrı seçkilik olsun, digər bu kimi yəni maddi, mənəvi, fiziki, hüquqi diskriminasiya, yəni aşağılanma, müxtəlif bu cür pozuntulara rahat, asanlıqla məruz qala bilərlər. Eyni zamanda onlara qarşı müqavimət göstərmək imkanları özlərində kifayət qədər aşağıdır və bu fiziki hər hansı məsələn 50 olan şəxsləri götürə bilərik ki, yəni daha anlaşılır olmaq üçün və ya uşaqları götürə bilərik, etnik qruplarda həmçinin gender əsaslı ayrı seçkiliyə məruz qalanlar və s. Bir qayda olaraq da bu qrupda olanları birləşdirən əsas xüsusiyyət odur ki, onlarla bağlı ya tarixi, ya hüquqi həmişə diskriminasiya olub. Bu və ya digər şəkildə. Daha bir ümumi xarakteristika odur ki, onların bir qayda olaraq ya maddi, ya hüquqi statusları kifayət qədər təmin olunmuş olmur. Və bununla bağlı konvensiyalar qəbul etmək lazım gəlir, dövlətin üzərinə öhdəliklər qoymaq lazım gəlir və s. və ilaxır. Çox onların barəsində olan qanunvericilikləri biz adlandırırıq pozitiv ayrı seçkilik. Çünki onların buna ehtiyacı var. Bəzən bunu düzgün anlamırlar, hesab edirlər ki, xüsusi qabardılmağa nə ehtiyacı var deyirlər məsələn və yaxud da deyirlər ki, onların bizdən nə artığı, nə eksiyi var. Bəzən bu etnik zəmində olur, məsələn, status məsələsi olur. Bəzilərində isə məsələn LGBT mövzusunu götürək də cins və gender, seks və gender əsaslı ayrı seçkiyə məruz qalanlar onların hüquqlarına bağlı ayrıca bir tənzimləmə olmasını istəməyənlər olur. Halbuki eyni zamanda hansısa bir ölkədə məsələn bu dindar qruplar olurlar. Dindar qruplar özləri də vulnerable qrup ola bilərlər asanlıqla. Ona görə də hamımızın marağındadır ki, hamımızın, yəni bu istisnasız burada din, cins, irq, tarix heç nə əhəmiyyət daşımır. Hamımızın marağındadır ki, məhz həmin şəxslər ki, daha disadvantages, yəni daha az pis vəziyyətdə, əlverişsiz vəziyyətdə olan şəxslər daha yaxşı müdafiə olsunlar. Az olanın, zəif olanın səsi daha çox eşidilsin, o yaşaya bilsin, öldürülməsin, qısınanmasın, küncə sıxılmasın. Onda biz deyə bilərik ki, biz deməli sağlam mühitdə yaşayırıq. Bir ailədən götürün. Bir evinizdə bir qardaşınız var, məsələn, ayağında müəyyən bir fiziki qüsuru var və yaxud da ki, cinsi fərqli öyrəşilməmiş daha doğrusu və yaxud da ki, bu kimi digər
hallarda təsəvvür ki, ailədə artıq onu qısnayırlar, özündən saymırlar, döyürlər, ölürlər və s. O necə qeyri-sağlam bir şeydirsə, cəmiyyətdə də bizim bunları, yəni bizim əyarımız, keyfiyyət əyarımız bundan ölçülür və bu adamlar bizim əslində keyfiyyət əyarımızdır. Bəzən bunları tərsinə görürlər. Çaşmazlıq deyirlər, qüsurlu deyirlər, da belə bu bacarıqsız hətta deyirlər, məsələn kimsə kasıb olanda onu belə xorlayırlar, da belə dışlamaq deyirlər. Düşlər biz ötəkiləşdirmək, özgənlikləşdirmək, amma əslində isə bizim keyfiyyət meyarımız bu adamlardır, bu şəxslərdir. Onlar nə qədər yaxşı yaşayırsa, biz o qədər yaxşıyıq, onlar nə qədər pis yaşayırsa, biz o qədər pisik. Onlar nə qədər rahat, bərabər, azaddırlarsa, biz o qədər azadıq, biz o qədər deməli rahatıq, biz o qədər keyfiyyətliyik. Bəs nə düşünürsüz? Yəni Azərbaycan kontekstində baxsaq, həmin şəxslər, yəni həssas qrupa aid edilən şəxslər, düzdür, qanvericilikdə belə bir anlayış yoxdur, amma yenə də məsələn az təminatlı ailə anlayışı var. Həmin şəxslərin ən tez-tez qarşılaşdığı çətinliklər hansılardır? Deməli, məsələn, az təminatlı ailələrlə bağlı dövlət proqramları var. Bilirsiniz, regionların inkişafı ilə bağlı var, gənclərlə bağlı ayrıca proqram var. Yəni saysız-hesabsız saymaq olar bu proqramları. Amma həmin proqramların olsun ya digər proqramlar olsun, mərkəzində az təminatlı ailə olduğu görsənsə belə, amma bu proqramlar özləri idarə etmənin küncündədirlər. Yəni periferiyasını təşkil edirlər. Əsas büdcələr nəyə ayrılır və ya əsas güc nazirlikləri deyə, ya ən varlı nazirlik deyə, ya ən belə deyə də, ən belə nüfuzlu nazirliklər hansılardır? Onların içərisində siz məsələn Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyini görə bilərsiniz, məsələn büdcəsinə falan görə. Yükü çox sayılır. Adətən klassik olaraq sayılır, amma biz başa düşməliyik ki, birinci növbədə məsələn hüquqlara ayrılırlar, necə ki sosial hüquqlara və siyasi mülki hüquqlara və artıq dünyada bu bölgünün əleyhdarları daha çox nəyi tərəfdarları ki, dövlət deyəməz ki, mənim imkanım, bilirsiniz də sosial hüquqlarda dövlət deyə bilər ki, mənim imkanım buradan çatır. Artıq məhkəmələr, beynəlxalq hüquq get-gedə dövlətə sıxır ki, sən daha deyəməzsən imkanın çatır. Bu artıq oturmuş hüquqdur. Bunun mülki tərəfi var, siyasi tərəfi var, yəni daha möhkəm hüquqdur. O baxımdan həm də sosial təmin olunmuş vətəndaş daha güclü vətəndaşdır, daha güclü ölkədir həmin ölkə, nəinki digər cəhətləri. O baxımdan birinci növbədə, yəni biz problem odur ki, həmin bu proqramlar, bu şəxslər dövlətin periferiyasında, fokusunun periferiyasındadır. Məsəl üçün mütəmadi ifadə olunur ki, Azərbaycanda yoxsulluğun səviyyəsi çox aşağıdır, yəni aşağı salınıb. Burada uğurlar ola bilər statistik olaraq və s. Amma real insanların real gəlirlərini deyək də digər məsələlər, bunları tözələyəndə biz daha çox problem görürük. Bundan əlavə dövlət tez-tez yoxsulluğun səviyyəsini azaltmışam, işsizliyi azaltmışam dedikcə heç də pozitiv mesaj ötürmür. Bəzən belə qəbul olunur. Bürokratlar belə başa düşürlər ki, həmin rəqəmlər ifadə eləsək, bu məşhur bir əsəri xatırladır əslində, mən adını çəkmək istəmirəm. Yəni statistik rəqəmlərlə nəyisə ifadə etmək, rəqəm vətəndaşı doyuzdurmur. Rəqəm vətəndaşı xoşbəxt eləmir. Bu bir. İkincisi, başa düşmək lazımdır ki, əmək, yaşayış nə vaxtsa şans idi. Məsələn, 17-ci ilin inqilabına qədər. Yəni Fransız inqilabı olmuşdu, siyasi hüquqlar var idi, göy hüquqlar dediyimiz hüquqlar var idi və orada hələ də əmək şans idi. Qalan azadlıq da, bərabərlik idi. Bunlar vaxtilə onlar da şans idi də. Yəni doğuldunsa, bərabər də olmansa bitdi. Amma onları artıq bir inqilab, bir dəyişiklik dəyişdirmişdi və insanlar başa düşmüşdülər və qəbul etmişdilər ki, hamı azaddır, bərabərdir. Göy hüquqlar vardı, amma qırmızısı yox idi. O inqilabdan sonra oldu. Əmək şansdan hüquqa keçdi. O zaman dövlətin öhdəliyi yarandı. Biz nə deyirik ona? Məsələn üçün işsizlik müavinəti ona görə alırıq. Və bu formada. Bəs ondan sonra nə gəldi? Yəni biz yaşıl hüquqlar dediyimiz eko hüquqlar və artıq 3-cü nəsil, hətta bəzən 4-cü nəsil adlanan digital hüquqlar və s. Bəs indi onun nəyin vaxtıdır? O da onun vaxtıdır ki, layiqli həyat səviyyəsi, layiqli yaşayış, layiqli vətəndaş. Minimaldan danışmaq ayıbdır artıq. Yəni mən bunu biraz həm hüquqi, həm ictimai baxımdan deyirəm, həm də konkret hüquq olaraq deyirəm. Çünki 12-ci maddəyə biz dəyişiklik elədik 2009-da. Referendumda əlavə elədik maddədən ora ki, dövlətin ali məqsədi təkcə insan hüquq azadlığını təmin etmək deyil. Bu həmin konsepsiyanın təsdiqidir. Daha sonra ümumiyyətlə, yəni keyfiyyətli yaşamayan yaşayış saymaq artıq 2022-ci söhbəti deyil. 8 saatlıq iş saatı artıq 2022. Bu 100 il bundan qabağın söhbətləridir. 5 gün işləmək, yəni ən minimal şeyləri deyirəm. Ona baxımdan da insanların minimal pensiya, minimal əmək haqqı, minimal bu dediyimiz məsələn ümumi sosial yardım proqramını götürək. Bunlar hamısı həddən artıq necə deyim, çox geridə və aşağıda olan şeylərdir. Bunlarla təsəlli tapmaq, bunlarla kifayətlənmək əslində çox aşağıda, yəni çox hətta yardım biabırçı, yəni çox geridə qalmışdır. İkinci məsələ odur ki, real praktik şeylərə gələndə. Məsələn, elektronlaşdırılıb yaxşı bir VMTAS sistemi və s. Amma ən xırda texniki məsələlərdə VMTAS atkaz edir, yəni imtina verir.
Nədir? Məsəl üçün yazırsınız qeydiyyat nömrəsini, deyək ki, kupçanın, yəni mülkiyyət sənədinin bəzən torpaq payları vaxtında məsələn A seriyası da yazılardı eləyərdi. Bu şeylər var idi. Bəs fərqlənib bir-birdən gəlib soruşası olur. Bura nə yazaq? Məsələn, onun qaydı yoxdur, onun orada bələdçisi yoxdur ki, adam sualsız onu eləsin. Bunu tam yazın, elədin, atkaz gəl. Halbuki İnzibati İcra haqqında qanun deyir ki, formal əsaslara görə imtina verilə bilməz. Deməli, düzəltməklə bağlı bir şans olmalıdır orada. Adi biz bir telefonda bir 2-3 adımlıq bir sistemə girirsiniz. Balaca bir sadə bir belə IT tələbəsinin düzəltdiyi bir applicationda görürsünüz ki, hansı bir yeri doldurmayanda bir ulduz qoyulur orada. Deyir ki, bunu düzəlt, bunu dəyişdir, bu səhvdir. Doğrudanmı ki, bu qədər çətin dövlət orqanında qanunla qadağan elədiyi halda bu imtinanı verməsin? Əksinə, həmin o mesajı xəbərdarlıq şəklində göndərsin, düzəliş şəklində göndərsin, işləsin vətəndaşdan elektron. Burada heç kimə amma imtina göndərilir, təzədən şəxs bilmir məsələn nəyə görə imtina verildi və ya bilirsə də bir şey eləyə bilmir. Artıq hüquqşünasa da inam azalır, orada sistemə də inam azalır. Da belə bir formada gedir və hər dəfə bunu bu formada eləməkdənsə daha sadə, daha bu cür şey. Yəni texniki məsələni niyə seçdim? Çünki substantiv məsələdə ümumiyyətlə vəziyyət daha gərgindir. Əvvəlki vaxtda da bilirsiniz, daha çox sənəd istəyirdilər. Güya azaltdılar, amma yenə də çoxdur. Bundan əlavə sanki verilən ümumi sosial yardım sanki havayı yemək konseptli adamlar elə bir sanki oturublar. İnsanlar gecə-gündüz otururlar ki, biz necə eləyək dövlətdən havayı pul yeyək? Bu da çalışır ki, verməsin. Yəni o reqbidə ya digər oyunlarda olan elə bir əksinə kompensiya tərsində olmalıdır. Zaten işi, gücü, yaxşı dolanışığı olan və s. insanların heç o proqramdan xəbər olmayacaq. Bu bir. İkincisi, sənin əlində statistika var. Dövlət olaraq sənin əlində real statistika var. Nə qədər qazanılır, hansı sahədə nə qədər real gəlirlər var. Ona görə sən təqribən bilirsən hansı sahədə nə qədər adam müraciət edəcək və ona nə qədər gücün çatır, onu ayıra bilərsən. Yəni burada kəlbətin mexanizmi çox pisdir. Çünki insanların əksəriyyəti regionlardandır. Biz regionlarla dəhşət çox işləyirik. Müraciətlər çox gəlir onlayn. Savadsızdır. Sonra ailə başçısı yoxdur. Ailə başçısının olmaması artıq müraciətlərin belə 90%-nə təsir göstərir. Niyə? Qadındır, gələ bilmir, təhsilli olmayıbdır. Yəni bir dənə ailə başçısının kişi xəylağının olmaması avtomatik bir müraciətin də 5 müraciətdən artıq ikisinin kənarda qalması deməkdir. Bunun yəni vəziyyət budur. Və biz görək o proqramda ya başqa proqramda buna asanlaşmaq üçün nəsə bir şey varmı? Elektron olmağı gözəldir, amma hamıya elektron, hamıya düz deyəcəklər ki, bunun kömək edici vasitələr qoymuşuq və s. və ilaxır. Mən çox istəyirdim ki, həmin məmurlar özlərinin həmin qoyulan suallarla bağlı özləri zəng eləsin öz qaynar xətlərinə, heç olmasa həftədə bir dəfə. Nə vaxt düşsələr bizi də kömək eləsinlər, biz də düşək, biz də. Mən minnətdar olaram sadəcə olaraq. Həm də qaynar xətt sistemi nə vaxta qədər işləməlidir. İndi hansı zamanədir qaynar xəttə zəng edib nəyisə soruşasan, eləyəsən. Mən yazı yazıramsa, dövlətə müraciət edirəmsə, dövlət mənə dərhal şeyə keçməlidir. Təmasa keçməlidir. Orada texniki məni atmalı deyil, telefonlarda gözləməli deyiləm. Xarici təcrübədən gətirə biləcəyiniz hansısa uğurlu nümunələr, konkret müəyyən nümunələr varsa paylaşa bilərsiniz? Deməli, yoxsulluq və ya aztəminatlı ailələrlə bağlı həmçinin digər qruplar var. Məsəl üçün qadınlardır. Onlar da əksəriyyəti onların içərisində vulnerability eləməz regionlardan olanlardır. Uğurlu nümunələr məsəl üçün deyim sizə, hardakı iş və yaxud da ki, turistik, etnoturizmin məsəl üçün geniş inkişaf etdirilməsi. Sadə misal deyim, Argentinada bir məhəllə var, rəngli bir məhəllədir. Bizim Sovetski kimi bir məhəllədir, deyək ki, sökmədilər. Təmir elədilər, dedilər ki, o community dağılmasın. Adətini, ləhcəsini, hər şeyini saxlasın, yəni turist gəlsin, onlar ona xidmət eləsin, öz kimliyini göstərsin. Bir vizit vəsiqəsinə çevirdilər, yəni. Biz eləyə bilərdik. Daha yaxşı şəraitlər yaradıb, amma o community-ni dağıtmadan, çünki bunun həm hüquqi tərəfi, həm də mənəvi tərəfi var. Çünki insanlar bir kimliyə sahibdirlər, bir subkimliyə sahibdirlər. Onları dağıtmaq lazım deyil. Məsələn, onlara hörmət ediləndə çox uğurlu alır. Və yaxud da ki, məsələn, indigenous rights üzrə mən ixtisaslaşmışam, yəni indigenous, yəni etnik aborigen xalqların hüquqlarına bağlı. Onlarla bağlı qanunvericilik hansılar ki, məsələn, BMT-də və digər orqanlarda onların iştirakı ilə qəbul olunub, onlar çox yaxşı işləyir o qanunvericiliklər. Məsələn, deyim ki, əvvəlki konvensiyada sadəcə assimilyasiya olsunlar, biraz özlərinin dili də olsa olar konsepsiyası idi. Hətta ILO-nun, yəni Beynəlxalq Əmək Təşkilatının özünün konvensiyası belə, amma cəmi 30 ildən sonra konvensiyanı dəyişdilər və dedilər ki, üzr istədilər, yəni köhnə praktikaya görə necə dəyişdi özlərinin iştirakına. Bu özünün iştirakı çox önəmli bir şeydir. Məsələn, bizdə İnzibati İcra haqqında qanun müəyyənləşdirir ki,
qərar qəbul ediləndə iki mərhələdən ibarət olur. Biz hazırlıq, sonra qərar. Bizdə adətən bir dənə olur. Məsələn, bütün söküntülər olduqda bizdə nə qədər? Onların hamısında cəmi bir qərar var idi. Sadəcə elə hər şey də orada yazılırdı. Bu edilsin, o edilsin və s. sökülmək falan hamısı birlikdə. Amma halbuki o hazırlıq elə bunun üçün nəzərdə tutulub ki, şəxslə danışılsın, müzakirələr getsin. O müzakirələrdə hamı biləcəkdi bazar qiyməti nədir. Zaten hamı da bilir. Amma bazar qiymətinin nəzərə salınmaması, insanların öz incidilməsi nəyə səbəb oldu? İnsanlar buldozerın altında uzandılar, evindən çıxmadılar, onun işığını, qazın suyunu kəsmələr, hamısı Avropa məhkəməsinə getdi. Bunlar milyonlarla kompensasiyadır. Dövlət büdcəsində çox böyük yükdür. Çünki evro ilə bunlar ödənilir. Bu üstəlik həm də şəxslərə böyük hörmətsizlik. Bir insan edilen hörmətsizliyi indi hansı zamanədir ki, bir dənə şikayəti məsələn ya bir pozuntu bir nəfər görsün, bir nəfər eşitsin, onun da örsün. Çıxır sosial şəbəkəyə və s. və bu qəzəb yaradır. Və bu cür qəzəb artımı heç kimə xeyirli olan bir şey deyil. Sosioloji, psixoloji olaraq da çox ziyandır, sosiopsixoloji olaraq da ziyandır, fiziki də ziyandır, həm də dediyim kimi bax bu formada. Yəni bir müzakirəyə yaxın durmaq, yəni müzakirə açıq olmaq. Bu da əslində nəyə gətirib çıxarır? Həmin adamların sayılmasına. İnsanlar özlərini sayıldığını görəcəklər. Bunun ən böyük xeyirlərindən biri odur. Məsələn, bizə ən çox şikayət gələndə regionlarda nə gəlir? Deyək ki, köhnə kolxoz ərazisi olub. Çox rayonda var bu. Neft salasında var, deməli, Sabirabadda, Quba və digər rayonlar arasında. Köhnə kolxoz ərazisidir. Kimsə təsərrüfat yəni təyinatlıdır və onu məsələn deyək ki, bir kooperativə çevirib cəmaət özü və yaxud da ki, ümumiyyətlə bir bələdiyyələrdə və s. Onun görürsünüz ki, məsələn, yüzlərlə hektarını hansı məmur öz yəni bələdiyyə məmuru heç kimsə öz övladının, nə bilim, öz adamların adına keçirdibdir. Yəni kəndi torpağından məhrum edib. Ya bir Tovuzda səhv etmirəmsə bir ərazi var, orada gölü satıblar bir nəfərə. İndi təsəvvür edin ki, 6 dənə kəndin cəmaatı nənən əksin, nənən becərsin. Bu dediyimiz bütün prinsiplər ki vardı, təminatlarla bağlı artıq qaldı kənarda. Bir hərəkət, bir şey pozdu bunu. Bu da təbii ki, cəzasızlıqdan irəli gəlir. Yəni daha yaxşı cəzalandırılsa, daha yaxşı tədbirlər görsə. Çünki ikinci növ şikayətlər prosedural hissəsindən bağlıdır. Yəni tutalım ki, adamlar getdilər, şikayət elədilər, baxan varmı? Ən çox şikayət prokurorluq və polis orqanlarındandır. Ən çox şikayət, məsələn, ekoloji çox cinayətlər törədilir. Onlardan çox şikayət var ki, yəni təmin olunmur. Amma bunların hamısının yəni çox dərin sistematik tərəfləri var, amma əsas yəni misal çəkdiyim şeylər bunlardır. Eyni şəkildə başqa digər segmentlərə də aiddir. Məsələn, əlillərlə bağlı, məsələn, bizdə daha çox şikayətlər olur, qazilər çox şikayətli olan əlillik meyarlarla bağlı. Əlillik meyarlarının həddən artıq sərt qoyulması artıq problemdir də. Yəni bunu artıq biz eşidirik. Biz həkim deyilik, amma bunu tibb mütəxəssisləri, digərləri də deyirlər. Və bir də əsas məsələ yanaşmaların problemliyi, yəni konseptual problem. Tibbi sosialdır bu, tibbi deyil ki təkcə. Tibbi ola bilər, nəsə hansı həkimi desin ki, bu adamın qolu olmasın, əli olmasın, ayağı olmasın, saysın. Yəni o qəddar yanaşma münasibəti göstərə bilər. Çünki deyir ki, bu tibbdir, biz yəni hamıya pensiya verə bilmərik falan. O deyə bilər, dedi. Və bu sosial tərəfi, bunu tibbi komissiya qoyun da, bunu tibbi pensiya müavinə, bu sosial yadlanır. Bunun sosial tərəfi hətta daha ağır basmalıdır. Və yaxud da şəxsiyyət kimliyinə yanaşmamız. LGBT icmasının məsələsinin nümunə çəkə bilərik ki, ölkədən xaricə gedirlər, İranı var, Türkiyəsi var, digər ölkələri əməliyyat keçib qayıdırlar. Onların qabağında şərt nədir? Məsələn, bizdə haqlı olaraq deyir ki, qanunda nə yazıbsa odur. Yəni, polis deyir ki, mən sənə yazan bilmərəm işinə, get məhkəmə kağızından gəl, get falan. Amma niyə belə olur? Çünki biz anatomik yanaşırıq cins anlayışına. Gündə bir cins dəyişəcək, gələcək deyəcək, bugün mən falan keçəm, sabah mən keçəm, bunun pensiyasını mən hara salacağam, bunun da belə falan. Haqlı suallardır. Yəni, dövlətin verə biləcəyi, şəxslərin verə biləcəyi, amma bunun cavabları var da. Bu sualları ritorik mərhələsindən keçmək lazımdır, praktik mərhələsindən. Avropa məhkəməsinin qərarı var Türkiyəyə qarşı. Yəni, biz İsveçlə İran arasında qalmışıq, belə deyək də bu. Amma daim bu şərq ilə qərbin arasında, daim bu Asiya ilə Avropanın arasında 100 il, 200 il, daha o dövr deyil. Bir kliklik məsafədədir də, bütün həqiqətlər də, bütün belə. Ona görə məsələn bu hissədə konkret anatomik yanaşmadan bir balaca o yəni sürüşkən deyirlər, Azərbaycanca tərcüməsində yaxşı, fluid yanaşmaya daha çox. Çünki dünya buna doğru gedir. 90-cı ildə 17 mayda dəyişdiriblər, xəstəliklər siyasətdən çıxardıblar homoseksualizmi. Biz cəmi 2 dənə sənədimizdə cinayətlərin uçotunda dəyişiklik edib, burada əlavə eləmişik və salam. Yəni başqa heç birisi gender bərabərliyi haqqında qanunvericimizdə sadəcə seksual gender cinsi orientasiya ifadəsi var, yəni ki də belə ifadə olaraq var. Nə açılışı var, nə başqa qanunvericiliyə uyğunlaşdırılmış ayrıca bir qanun qəbul etmə amma ehtiyacı var. Bu pozitiv ICC-dir, amma ehtiyacı var. Niyə var? Çünki biz hələ bunu bəzi hesab edirik bizim mentalitimizə, din və s.
Bunlar hamısı qanunun, hüququn gözündə bərabər konsepsiyalardır. Ola bilər kimsə özünü sonuncu din mükəmməl dinə bilər, kimsə özünü sonuncu mükəmməl nəsə hesab edə bilər və s. nə bilim hüquq konsepti və s. Biz hələ axtara-axtara gedirik. Heç kim həqiqətin, yəni sahibi deyil, onu belə boğçaya bağlayıb cibində gəzdirmir, heç kim onun üzərinə möhürünü vurmayıb. Nə qədər ki belə deyil, biz məcbur bərabər yanaşaq, hüquqşünas olaraq deyirəm. Bunları niyə tez-tez deyəsi oluram? Çünki həssas qrupların ən çox əziyyət çəkdiyi şey budur. Yəni onların hüquqları onsuz da müəyyən tarixi, hüquqi hansısa əvvəldən əlverişsiz olub. Yəni bunun səbəbi zaten sistemin istiqmalar, damğalar olub. Bir də gəlmişik 2000 il olmuş 2022, biz hələ də onu davam elətdirir. Yəni bizim babalarımızın onun babalarına elədiyi ayıbdan utanmaq əvəzinə, necə ki kolonializm ayıb idi, onların nəvələri həmin kolonial generalların heykəllərini uçurdular. Biz də hansı heykəlləri içərimizdə tutmalıyıq. Onu tutmadığımıza görə həmin adamlar gəlirlər məmur olurlar, həmin adamlar gəlirlər qanunvericilik orqanında otururlar, parlament otururlar və həmin şeylər səsləndirirlər. Kimsə səs qazanmaq üçün, xalq qazanmaq üçün və s. Ola bilər belə bir siyasi maraqlar və s. olsun. Amma hüququn belə bir marağı ola bilməz. Hüquqşünasın belə bir marağı ola bilməz. Və hüquqi dövlətin belə bir marağı ola bilməz. Çox sağ olun. Mövzu özü də çox genişdir, suallar da geniş idi, amma məncə əhatə edə biləcəyimiz qədər etdik. Dəvətimizi qəbul edib gəldiyiniz üçün bir daha çox sağ olun.